Kəsəmlər mən Tamila. Bu günləri arkalı mendelin iki fərqli korreksiyasını, iki fərqli pilləlanma forma vermək növünü və internetdə görüb ilk dəfə sınadığım dizayını göstərəcəm. Etdiyim səfləri və düzləri bölüşəcəm. Ən sonda isə eyni dizaynın dörd fərqli görünüşünü göstərəcəm. Bu səbəldə videonu sonuna qədər izləməyi unutmayın. Təbii ki, bunları etməmişdən öncə material çartmaq lazımdır. 3 həftədir dırnaqlarımı etmişəm qopma olmadığı və ağ gili maksimum qalmasını istədiyim üçün ağ gil mənə dizaynda yardım edəcəyib. Sadəcə rəngi çıxartıram və apex nöqtəsini sıfırlayıb səthi bərabərləşdirirəm. Bunun üçün yaşıl göstərəcəyə sahib TVS-dən 20 min sürətdə istifadə edirəm. Əgər ki burada gili çıxartmaq istəsəydim, daha yüksək sürətdə istifadə etməli idim. Bu prosesi forward rejimində eləyirəm. Əgər ki sizin aparatınız daha zəif voltdadırsa, bu zaman 30 min oboratta istifadə edə bilərsiniz və əgər geli təmiz çıxartmaq istəyirsinizsə, bu zaman 35 min oboratta forward rejimində istifadə etməlisiniz. Rəngi çıxartdıqdan sonra dırnaqlarıma forma verəcəm, lakin formanı elə verəcəm ki, keçən səfər istifadə etdiyim forma ilə, yəni qaynaqda etdiyim forma ilə eyni olacaq. Lakin daha sonra pikadığım zaman ikinci formanı göstərəcəm və bu ikinci formada ə, ən sonda görəcəyiniz forma olacaq. Yəni hər iki versiyanı da burada eləyə bilərsiniz. Təbii ki, ilk öncə kutikula dala veririm ki, ə, çəti matlaşdıra bilim, praları açıb bilim. Bunun üçün 80dən 80-ə -heştədə olan kodinin pikasından istifadə eləyirəm. Çəti matlaşdırarkən, praları açarkən diqqət etmək lazımdır ki, dırnağın qatlarını pilkalamayaq, layları azaltmayaq, ə, çox basdırmayaq. Eyni zamanda pilkalayarkən dırnaq səthindəki olan piteriqləri də götürürəm. Çünki aparat ilə ən sonda keçəcəm. Daha sonra forma verirəm. Forma verərkən qısaltmayacam, sadəcə biraz daha formanı incəldir incəldəcəm. Ə, birazdan kənardan olan, ə, profildən olan. Görünüşə görəcəksiniz, əgər ki, eyni görünüşü əldə etmək istəyirsinizsə, bu sxemə ilə pilkalaya birərsiniz. Lakin daha sonra mən biraz daha keçidin yumşaq olmasını istəyirəm, parallellərin, yəni parallellərdəki keçidin daha yumşaq olmasını istəyirəm. Bu səbəblə ə, ən sondakı forma biraz dəyişik olacaq. Üstündəki tozları təmizləyirəm, primerdən istifadə edirəm təmiz qurmağını. Göstərirəm. Daha sonra isə bazadan istifadə eləyəcəm. Bazanı bir qat vurub 60 saniyə quruduram. Daha sonra isə yenidən bir qat baza vuracam. Bu isə artıq dizaynın yapışması üçündür. Dizayn kimi isə fərqli ölçülərdə, fərqli formalarda olan zərlərdən istifadə eləyəcəm. Eyni dizayna fərqli əlinizdə olan zərlərlə, fərqli rənglərdə, fərqli formalarda olan zərlərlə istifadə edə bilərsiniz. Mən gümüşü tonlardan getməyi tərcəh elədim. Ürəyi formasında, geometrik formada, aypara və ulduz formasında olan zərlər olduğu üçün məməlimdə mən bunları istifadə etdim. E, Kəs yardımı ilə səthə yerləşdirirəm və daha sonra daha asan olsun deyə aperşen çubuğunun ucu daha sərt olduğu üçün aperşen çubuğı ilə istədiyim yerlərə çevirirəm onları və biraz da basdırıram ki, hər hansı bir kənar çıxıq durmasın da sonra isə adi gümüşü rəngdə zəri vururam biraz ə, keçid olsun və biraz yanarlı dönərlə olsun deyə. Lakin çox aşağı düşdüyü üçün ən sonda yaş salfet ilə onu biraz silirəm. Uca doğru sıfır getsin istəyirəm. Qurutduqdan sonra isə süd rəngi geldən istifadə eləyəcəm. Lakin mən süd rəngi geldən daha çox rəngsiz gel ilə olan versiyanı daha çox sevirəm burda bir neçə nüans var. Süd rəngi gel vurduğumuz zaman mən belə deyim, şəkildə onu gördüyüm zaman üstü biraz yanarlı, dönərli və tam da bəlli değildi. Məfkərləşdim ki, yəqin ki, onun süd rəngi gel ilə bu effekti alıblar və ona görə üstünə süd rəngi gel vurdum ikinci barmağıma isə, balaca barmağıma isə, əgər hal-hazırda fikri versəniz, görəcəksiniz ki, orada süd rəngi gel yerinə rəngsiz gel vurdum. Yəni ilk öncəsində mən baş barmağıma eləmişdim. Baş barmağıma da süd rəngi gel vurdum. Bunun rənginin e, çox öldürdüyünü düşündüyüm üçün e, balaca barmağıma rəngsiz gel ilə elədim. Lakin onun da rəngi mənə çox, e, yəni yanarlı-dönərli deyil də düz gəldi. Buna görə digərlərində südrəngi elədim. Fikirləşdim ki, yəqin ki, pıklama zamanı düzələcək. Lakin iş mat topladı. Yəni südrəngi yerinə a, rəngsiz geldən istifadə edib üstünə mat top vurduğumuz zaman bu effekti alırıq. Ən sonda mən sizə həm südrəngi gelin verdiyi işıltılı və mat effekti, eyni zamanda rəngsiz gelin verdiyi mat və işıltılı effekti göstərəcəm keley 2 dəqiqə lampada quruduram və pilklamaya keçirəm. Burada üstün pilklaması tamamilə arxalı mendelin pilklaması kimi gedir, lakin burada parallellərin pilklaması biraz fərqlicür olacaq. Gördünüz kimi, hal-hazırda eyni ilə ə, keçən səfər göstərdiyim pilklamayla eyni gedirəm. İlk öncə kənarları düzəldirəm, formanı verirəm. Əgər ki digər uzunluğu ilə digər barmağın uzunluğu ilə arasındakı arasında bir fərq var isə, onları düzəldirəm və ən sonda üstə keçirəm. Üstü pilkalı forma verdikdən sonra isə kənarları parallelləri formalaşdıracağam. Əslində adlandırdığımız arxalı mendal, savremen mendal, pipe. Bulan hamısının üstünün pilkalanması H xaric, hamısının üstünün pilkalanması eynidir. Sadəcə kənar parallellərin fərqli cür pilkalanmasına uyğun fərqli adlar verilmişdir. Yəni mən burada arkalı mendel eləmişdim. Artıq indi bunun adı arkalı mendelə gedər. Hal-hazırda əjdəyim formanın savremena modaldə gedər. Sadəcə mən kənarını bir az daha ən sonda kənar pan paralelləri gördüyünüz kimi yumşaldıram. Sərt ə, keçid yerinə yumşaq keçid eləyirəm. Sadəcə mən bu cür daha yumşaq forma ilə daha çox yaraşdığını düşünürəm öz əllərimə, öz barmaq quruluşumdan, dırnaq quruluşumdan bu səbəblə də bu cə istifadə edirəm. Təbii ki, üstünü pikalayarkən adda biraz qalınlıq yaranır və o qalınlığı mütləq götürmək lazımdır ki, arxa nazik və əcazgər, valih edici görünsün. Arxanı encətmək üçün yolqa olaraq adlandırdığımız tvestdən istifadə eləyirəm. Ucu nazik gəlir onun, ona görə də tam dip hissələrə rahatlıqla girir və bunu 20 min abradda eləyirəm. Arxanı pilkaladıqdan sonra isə kənarlarda kiçik girintili çıxıntılı hissəciklər qala bilər. Bu səbəblə də ən sonda bir dəfə pilka ilə kənar paraleldən keçmək daha yaxşıdır. Daha sonra isə manikürə keçəcəm. Manikür üçün ilk öncə kutiklanı açmaq lazımdır uzun bir müddət keçdi. Mənim bunu eləyənə qədər hərçə bir 2 saat keçdi. Bu səbəblə cuticle eyəndən geri qayıtmış ola bilər. Bu səbəblədə cuticle-nı açıram təzədən. Cuticle-nı açdıqdan sonra isə qırmızı rəngdə plamədən istifadə eləyirəm. 10000 abarotda istifadə eləyirəm. Çox da cuticle hal-hazırda çıxmayıb məndən. Bu səbəblədə yüksək abarotda çıxmaq istəmirəm, həm də öz əlimə eləyirəm. İstərsiz də məsəl öz veləməy çox da rahat olmur. İlk öncə revers rejimi ilə işləyirəm, daha sonra isə forward rejiminə keçəcəm. Aparatnı manikür elə eləyəcəyim üçün ə, hər iki rejimdə də küçükləni yuxarıya doğru sıxıram ki, küçüklər yuxarıya qalsın, daha sonra şar yardımı ilə onu rahat götürə biləm. Daha sonra şar ilə Kütikul təmizləyəcəm. Şarıda 10 min aboratta və forward rejimində istifadə edirəm. Təbii ki, aparat manikyurdandan sonra mütləq polirovka eləmək lazımdır ki, daha sonradan dərilər kənarlardan çıxmasınlar. Polirovkanda eyni şəkildə forward rejimində, lakin çox daha aşağı aboratta, 5-7 min aboratta istifadə edirəm. Manikyurun bütün addımlarını öncədən dedim, çünki sizlər bir neçə sualınız var. Fikirləriniz mənim üçün əhəmiylidir. Mən müştəri bazası ilə işlədiyim üçün illərlə müxtəlif ustalar tərəfindən istifadə edilmiş, qalıclığına əmin olunmuş, çempionatlıqlarda istifadə edən edilən bir neçə texnika ilə eşidirəm. Və ə, maraqlıdır ki, eyni şeyləri izləməkdən bezdinizmi, yoxsa maraqlıdırmı? Kanalda necə videolar görmək istərdiniz? Hansı mövzular daha çox diqqətinizi çəkir? Bu sualları verməmin səbəbi isə ən geridə qalmış, universal olmayan, bir neçə kəh xaric dünyada istifadə edilməyən, dünya dırnaq standartlarına uyğun seçilməyən mövzulu olan tipsi qaynaq 13 min izləməyə sahibkən, ən vacib mövzu olan isə dırnaq tipinə görə material seçimi videosu sadəcə 500 izlənib. Həqiqətən çox maraqlıdır, niyə? Böyük ehtimal daha asan və daha çox gəlir gətirdiyi üçün tipsi qaynaq daha çox işləndir. İzləyicilərimin özüm kimi çətin işləri, texnikaları öyrənməyi sevən, çətinliklərin üstəsindən gələn, bunu da qururdu, yəni insanlardan ibarət olduğunu düşündüyüm üçün çətin işləri sizlerle bölüşürəm. Ya forma çətin olur burada, ya kutikula, ya dizayn. İçdə çətin videodan biri isə sadə tamasant videolar yüklüram kanala maksimum məlumatı maksimum sadə dildə verməyə çalışıram ki hər kəsə aydın olsun, beynin error verməsin. Hər kəs beynində 30 dəra bilsin. Sizin fikirləriniz nədir? Nə görmək istəyirsiniz? Asan işlər görmək istəyirsiniz, çətin işlər görmək istəyirsiniz, çətin texnikalar? Nələri öyrənmək istərdiniz? Hansı mövzular daha çox diqqətinizi çəkir? Və danışa-danışa artıq gəldik, manikür də bitirdik dizayna gəlib çıxdıq. Daha dorsu top ilə bağlama hissəsinə gəlib çıxdıq. Burada hal-hazırda gördüyünüz sadə gəllə, rəngsiz gəllə, işıltılı dizayndır. İşıltılı mat topla bağladığımız zaman bucür görünür dizayn. Mat top ilə isə bu şəkildə görünür. Mənim əldə etmək istədiyim görünüş tamamilə bu idi. Hal-hazırda kiçik barmaqda mat topun effektini görürsüz. Süd rəngi dırnaqda mat topun effektini də görəcəksiniz. Yəni mən əslində bunun mat topla əldə ediləcəyini, su dəyi rəngi ilə əldə ediləcəyini düşünürdüm amma yəni artıq sizin hansı daha çox xoşunuza gəlirsə, onu seçib edə bilərsiniz. İşarə parmağında görmüş olduğunuz isə süd rəngi qilin üstünə işıltılı topun vurulmuş görünüşüdür. Və bugünkü video bu qədər. Fikirlərinizi mənimlə bölüşməyə aşağıda unutmayın. Ümid edirəm ki, video yararlı olmuşdur. Bir sonrakı videoda görüşmək istəyirəm. Hələlik